Bir cəmiyyətin mənəvi durumunu müəyyən eləməzsən ki, cəmiyyət nə haldadır? Cəmiyyətin namazına, orucuna baxma. Ola bilər cəmiyyətin hamısı namaz qılandı, oruç tutandı, həccə gedəndi. Cəmiyyətin mənəvi durumuna qiymət vermək üçün bir sadə meyyar var. Bax gör cəmiyyətin içində dəyərlərin yeri hardadır. Cəmiyyət dəyərlərinə başının üstündə yer verirsə, dəyərli adamlara, o cəmiyyət sağlam cəmiyyətdir. 10 dənə günah deyiləsən. Amma baxasan cəmiyyət zahirən günah eləmir, namazları vaxtında qılır, Kəbəni təvaf eləyir. İli bütün günü oruç tutur, amma dəyərlər o cəmiyyətdə qəribdirsə, o cəmiyyət xəstə cəmiyyətdir. Bu qədər sadə meyyar. Bu başlayır hardan? Ailədən, başlayır dostlar arasında, başlayır cəmiyyətin içində alimlər, ziyalılar, dəyərli insanlar. Hansı dəyərdədir? Yerləri hardadır cəmiyyət üçün? Bundan başlanır.